8129'u almaq üçün doğru mərtəbə qiymətlərini seçin. Bu 1000-də 123-dür, ya da 1/10-da 1, 200-də 1 və 3000-də 1-dir. Mərtəbələrə baxaq. İlk olaraq 8 verilib. 8 minliklər mərtəbəsindədir. 8 minliyi göstərir. 8 minliyimiz olacaq. Seçək. 1, 2, 3, 4, 5, 6, 7, 8 minlik. Daha sonra 100 gəlir. Sadəcə bir yüzümüz var. Daha sonra 2 onluq gəlir. 20 2 onluq deməkdir. 2 onluğa ehtiyacımız var. Daha sonra 9 gəlir. 9 təklik. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. İndi isə onda birlər mərtəbəsinə keçək. Sadəcə 1 onda 1 var. 1 onda 1. 200-də 1-lik gəlir. 200-də 1-i buraya qoyaq. Sonda 3000-də 1-lik. 1, 2, 3000-də 1-lik. Cavabımızı yoxlayaq. Doğrudur.